sənətkar Afaq Bəşir qızı Akstafaya yeni icra başçısı təyin olunan Seymur Orucovun çıxışına toxunub. Mənim prezidentim təkdir. Bəzən ona yalan məlumatlar verirlər. Ona təqdim olunan bəzi mütəxəssislər çox yararsızdılar. Elə bu günlərdə Akstafa kimi ziyalılar məskəninə, Akstafa, Qazax, Toğuz, istər elm, istər mədəniyyət sahəsində öndə gedən rayonlarımızdandır. Çox güclü mütəxəssislər yetişdirən diyardır. 1984-cü il təvəllüdlü bir uşağın təyin olunması və təyinatdan az sonra o cür danışması yol verilməzdir. Ay uşaq, 1992-ci ildə sənin 8 yaşın var idi. Gərək sənə vəzifə təklif olunanda özün deyəydin ki, mən buna layiq deyiləm. Bəstirin, son qoyun, qohumbazlığa, bu filankəsin qızıdır, bu filankəsin oğludur. Uçurumun kənarındayıq. Əlbəttə, siz bunu hiss edə bilməzsiniz. Niyə? Çünki sizin artıq dəniz qıraqlarında, çay qıraqlarında, meşələrdə, ormanlarda Azərbaycandan oğurladığınız pullarla gözəl villalarınız, şəraitiniz var. Uçurumun kənarında xalqdır, siz yox. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.